Masallıda bir neçə gündür tütün əkininə başlanılıb. Bu il fermerlər xaricdən gətirdikləri yüksək məhsuldar bir sortu da təcrübədən keçirəcəklər. Bundan başqa yaxın günlərdə rayonda 2 tütün qurutma məntəqəsinin tikintisi gözlənilir. Fermerlər tütün əkininə ötən ayın sonlarından başlayıblar. Əkin zamanı təsərrüfat sahibləri əsasən Zaqatala 67 sortuna üstünlük verirlər. Bundan başqa fermerlər bu il sahələri bir qədər də genişləndirib 15 hektara çatdırmağı düşünürlər. 10 hektar yerdə tamam markerlər çəkilib, işlər aparılır. Əlavə olaraq 3-5 hektar da əkəcək. Məqsədimiz unudulmuş bu sahəyə geridən qayıtmaqdır. Tütün şitilləri vaxtilə tərəvəz və taxıl əkilən sahələrə köçürülür. Əsas məsələ onların sahələrdə yerləşdirilmə qaydasıdır. Mütəxəssislər deyir ki, bu zaman cərgələrin arası 70 cm, şitillərin arası isə 40-50 cm olmalıdır. Bu ülke əkin ilində fermerlər yerli sortla bərabər Amerikadan gətirdikləri yeni bir sortun təcrübəsini aparacaqlar. Məhsuldarlığı ilə seçilən bu sort gözlənilən nəticəni verərsə, gələcəkdə daha geniş sahədə əkilməsi nəzərdə tutulub. Bunun üstünlükləri əsas odur ki, məhsulu bol olur. Əgər bu sahədən 3-5 hektardan məhsul əldə olursa, aldığımız öyrəndiyim məlumata görə birlaydan biraz da çox, 6 tona qədər məhsul əldə olunur. Fermerlər tütünçülüyü inkişaf etdirmək və bol məhsul əldə etmək üçün bölgənin qocaman fermerlərinin təcrübəsindən yararlanırlar. Heç olmasa buna 3 dəfə su verəsin gərək. Su verəndən sonra onun inkişafı artır, yığım devri gəlir, yığım devrində də onun məhsulun yığılan yarpaqları yığırsan, düzürsən, bağlayırsan, dövlətə verirsən. Bir neçə gündən sonra sahələrdə tütün əkini yekunlaşacaq. İyun ayında isə ilk məhsul yığımı həyata keçiriləcək. Əlavə olaraq rayonda yaxın günlərdə 2 tütün qurutma məntəqəsinin tikintisinə başlanılacaq. Bu da fermerlərin topladıqları tütünü öz yerlərində qəbul məntəqələrinə təhvil vermələrinə şərait yaradacaq. Hazırda rayonun Qızılağac, Xırmandalı, Səmidxan, Şərəfə, Qarğalıq və Təzə Alvadı kəndlərində ümumilikdə 33 hektar ərazidə tütün əkini nəzərdə tutulub. Elnur Ələkbərov, Farid Əliyev, Masallı.